Salam olsun, hər vaxtınız xeyir olsun, əziz və çox hörmətli dostlar. Bugünləri bu məlum hadisələr, bu Şəms kişi barədə o bizim nətər deyərlər, videoları hamı görüb. İndi bu 23 il içərdə olub oturan, içəri görmüş adamdır. Yəni burada bu nə var ki, indi özünü əllətdirir, boynunu əllətdirir. Bu adam da onu belə üzr istəyirəm, arxa difardan qucaqlayıb masaj edir. İndi burada pis görünəsi nə var ki, yəni burada şübhələndirən odur ki, yəni belə də oturub bir 30 saniyə də baxır. Biraz bu ola bilsin sizi şübhələndirir. Əyində paltar yox, yəni dizinə qədər corab, qara corabı biraz şübhə yaradır adama. Amma valla o orada masaj edib, yəni özünü masaj elətdirib. Burada bunu qalaballaşdırmayın, bunu pis yönə yozmayın. Yəni bu 23 il bu adam nə qarmalıdır, başa düşür. Yəni bu adi bir şey kimi qəbul edin də. Adi bir şey kimi. Şəms kişi, mən onu pis tərəfin görürüm.